Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin tərkib hissəsi olan Bakı-Quba-Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolunun yaşma bağları yaşayış məntəqəsindən başlayaraq tikilməsi ilə bağlı Prezident İlham Əliyevin imzaladığı sərəncamlara əsasən avtomobil yolları dövlət agentliyi tərəfindən tikinti işləri sürətlə davam etdirilir. Artıq ödənişli avtomagistralı Xızı rayonunun Yaşma və Giləzi qəsəbələri arasında yerləşən 30 kilometrlik birinci hissəsi üzrə tikinti işləri tamamlanıb. Layihədə tikinti işləri 5 hissə üzrə aparılır. Hazırda tikinti işləri yeni magistralın 5-ci Şabra rayonunun Gəndob kəndi və Qusar rayonunun Samur qəsəbəsi arasında yerləşən hissə üzrə sonuncu mərhələdə davam etdirilir. Layihənin tikinti işləri 2021-ci ilin 2-ci yarısında yekunlaşdırılması planlaşdırılır. Qeyd edim ki, yeni avtomobil yolunun tikilməsi nəqliyyat xidmətlərini daha da yaxşılaşdırması ilə yanaşı bölgədə turizmin inkişafına əlavə təkan verəcək, dəhlizlə yük və sərnişin daşımalarında əsas rol oynayaraq Respublikamızın iqtisadi maraqlarına uyğun yüklərin, o cümlədən tranzit yüklərinin daha geniş cəlb olunmasına, yük həcminin çoxalmasına və gəlirlərin artmasına, ölkəmizin nəqliyyat infrastrukturunun inkişafına, yeni iş yerlərinin açılmasına, öz növbəsində bir çox sosial problemlərin həllinə şərait yaradacaq. Ümumilikdə yeni inşa edilən 150 kilometrlik yol boyu 39 qovşaq və yol ötürücü körpünün, 15 hidravlik və kanal körpüsünün, 41 kəndlər arası düzbucaqlı yeraltı keçidin, 20 avtomobil və malqarı keçidin tikintisi, həmçinin müxtəlif gərginlikli elektrik rabitə xətlərinin, su, beynəlxalq əhəmiyyətli qaz və neft xətlərinin köçürülməsi nəzərdə tutulub ki, bu çərçivədə işlər bitmək üzrədir. Yola hər hansı maneənin çıxmasının qarşısını almaq məqsədi ilə körpü və birləşmələrin, alt keçid, işıqlandırma işlərinin, ayrıca zolaqda beton bordürlərin quraşdırılması və yolun hər iki tərəfdən kəpərlənməsi işləri nəzərdə tutulur.